Şəhidlik zirvəsi. Azərbaycanın bütövlüyü uğrunda, torpaqlarımızın qorunmasında, canlarından keçmiş şəhidlərimizin ömür yolu gənclərimizə örnəkdir. Hər bir Azərbaycan vətəndaşı öz milli qəhrəmanlarını tanımalı, onların keçdiyi həyat yolundan çox şeyləri öyrənməlidir. Torpaqlarımızın qorunması, vətənimizin müdafiəsi uğrunda canından, qanından keçərək şəhidlik zirvəsinə ucalmaq ən böyük şərəf və qürurdur. Azərbaycan öz müstəqilliyini bərpa etdikdən sonra dövlətimizə qarşı törədilən cinayətlərə, xüsusilə də erməni təcavüzü və terrorizminə qarşı xalqımız səfərbər olub. Vətən və millət naminə, düşmənə qarşı ölüm-dirim mübarizəsinə qalxdı. Bu mübarizədə minlərlə igid oğullarımız və qızlarımız şəhid oldu. Şəhidlik zirvəsinə ucalanların xatirəsini yaşatmaq, onları gəncliyə nümunə göstərməksə hər kəsin vətəndaşlıq borcudur. Qəhrəmanlıq və vətənpərvərlik mövzusunda son illər daha çox kitab nəşr olunmasının özü də bu amala xidmət edir. Azərbaycanın elə bir bölgəsi, elə bir kəndi tapılmaz ki, orada bir şəhid məzarı olmasın. Onları yaşatmaq, tanıtmaq, hər şəhid ailəsinə hörmətlə yanaşmaq hamımızın vətəndaşlıq borcudur. Millərlə şəhid olan həmvətənlərimiz içərisində 210 nəfər Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Milli qəhrəman zirvəsinə yüksələn bu vətəndaşlarımızın əksəriyyəti çox gəncdir və insan onların vətən sevgisi, vətən düşüncəsinə sözün həqiqi mənasında qibdə edir. Bu zirvəyə yol ancaq vətəni, torpağı, milləti canından artıq sevməkdən keçir. Bu bir ulu yoldur. Onlar məhz bu cür seçilmişlər idi və adlarını vətənimizin, dövlətimizin tarixinə qızıl hərflərlə yazmaq kimi bir şərəfə nail oldular. Məhz cəsur hərbiçilərimizin igidliyi sayəsində Tovuz rayonu istiqamətində gedən döyüşlər zamanı bölmələrimizin gördüyü cavab tədbirləri nəticəsində böyük itkilər verən düşmən geri çəkilməyə məcbur edilib. Uca Rəbbimiz şəhidliyə ən yüksək qiymət verir. Şəhid sözü şahid deməkdir. Bəzi alimlər şəhidə belə deyilməsinin səbəbini onun Allahın nemətlərinə şahid olması ilə əlaqələndirirlər. Onlar vuruşub dönməməyi seçdilər. Onlar bizə vətəni sevməyi sözdə yox, əməldə göstərdilər. Şəhidlər bizə azadlığın verilmədiyini, alındığını sübut etdilər. Yox, yox, ağlama şəhid anası, ağlama şəhid yadigarı. Bizə ağlamaq, unutmaq yaraşmaz. Bizim bugün gərək hər anımız vətən desin. Vətən desin ki, onu qoruyaq, uğrunda fədakarlığa hazır olaq. Düşmən sevinməsin ki, Qarabağımızı əsir alıb. Gec-tez biz Qarabağda üç rəngli bayrağımızı sancacağıq. Məhz bu inam bizi yaşadır, yeni işlər görməyə vadar edir. Azərbaycanın azadlığı, ərazi bütövlüyü uğrunda canlarını fəda edən, ən müqəddəs zirvəyə, şəhidlik zirvəsinə ucalan oğul və qızlarımızı xalqımız heç vaxt unutmayıb və unutmayacaq. Torpaqlarımızın azadlığı uğrunda canlarını fəda edən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun.